Sovet dövründə və ya 90-cı illərin əvvəllərində Azərbaycandan kənarda təhsil almış bir sıra müəllimlər var ki, onların diplomlarının saxta olub-olmamasını sübut eləmək çətindir. Elm və Təhsil Naziri Emin Əmrullayev diplomu olmayan müəllimlər sertifikasiyada iştirak edə bilərmi sualına cavab verərkən belə deyib. Nazirin fikrincə belə hallarda əsas məsələ müəllimin sertifikasiya prosesində iştirak edib biliyini sübuta yetirə bilməsidir. Həmin dövrdə həqiqət bundan ibarət idi ki, bəzi hallarda həmin texnikumlara diplomlar məsələn çap olunub verilə bilməyib. Yəni müharibə şəraiti olub, ölkə tamamilə başqa iqtisadi durumda olub və bu şəraitdə həmin sənəd verilib müəllimə. Ona görə bizim məntiqimiz bundan ibarətdir ki, əgər müəllim gəlib imtahanda öz yəni sertifikatlaşma prosesində öz bilik və bacarığını sübut edə bilirsə, yəni dərs deyə bilirsə, biz onu məktəbdə təbii ki, saxlayıb dərsini necə ki indi olsa olan adamlar dərs deyir, amma bir daha onu təsdiq etdikdən sonra dərs deməsində uşaqlarımız üçün elə də bir problemli bir şey görmürük.